Choose the correct variant. Doğru variantı seçin. The boy lost new toy truck and cannot find anywhere. Söhbət oğlanın yeni oyuncaq yük maşınını itirməsindən söhbət gedir və onu heç bir yerdə tapa bilmir deyir. Təbii ki, oğlan öz oyuncağını itirdiyi üçün kişi cinsində yiyəlik hal əvəzliyimiz his götürmüş olacağıq birinci boşluqda. Çünki biz nöqtələrdən sonra ismi birləşmə görürük ki, və özündən sonra isim tələb edən yiyəlik əvəzliyinin aslı formasıdır. Mübtədamız isə kişi cinsində olduğu üçün his-dən istifadə etmiş olacağıq. Daha sonra isə hardasa onu tapa bilmir. Söhbət tapa bilmədiyi əşyadan gedir. Bu isə toy truck, yəni oyuncaq yük maşınıdır. O isə orta cinsə aid olduğu üçün biz nöqtələrin yerində ikinci boşluqda it-dən istifadə edəcəyik ki, onu tapa bilmir. Demək, birinci boşluğumuz his, ikinci boşluğumuz it və ümumi B variantı doğru cavab.